Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Mən Sona Məmmədova, artıq YouTube-da videolarımı görmüşsünüz, yəqin ki, tanıdınız. Azərbaycan dili müəllimiyəm və bu gün sizlər üçün leksikologiya bölməsinin izahını vermək istəyirəm. Bilirsiniz, əvvəlki videolarımızda fonetika bölməsinin izahını vermişdik. Daha sonra fonetika üzərində bir suala baxmışdıq, daha doğrusu sözü təhlil eləmişdik. İndi isə istəyirəm ki, sizinlə bir yerdə leksikologiya bölməsinin izahını verək və müzakirə eləyək. Daha sonra isə əlbəttə ki, söz verirəm ki, bunun testlərinə də baxacaq, yəni tətbiq üçün də ayrıca bir video çəkəcəyimizi ümid eləyirəm. Və indi isə keçək leksikologiyaya. Biz fonetikada nə öyrənmişdik? Fonetikada hərfləri, səsləri, onların növlərini, saitlər, samitlər, ahəng qanunu, vuru, heca. Bunları öyrənmişdik. Bəs leksikologiyada nə öyrənirik? Uşaqlar, leksikologiyada isə biz artıq böyüdü, sözü öyrənirik. Bayaq hərfləri, səsləri öyrənirdik, amma leksikologiyada artıq sözü öyrənirik. Leksikologiya sözü özü yunanca leksikos söz, logos. Elm deməkdir, təlim deməkdir. Yəni, söz haqqında elm. Deməli, biz leksikologiyada sözləri öyrənirik. Və leksikologiya sırf dilin elə bir bölməsidir ki, orada sözün mənalarını, amonimliyini, sinonimliyini, hansı ki danışacaq, çox mənalılığını və s. öyrənirik. Deməli, leksikologiyada ilk əvvəl nəyə başlamaq istəyirəm sizə? Qısaca, asan yerləri qısa danışacağım. Amma hansı ki şagirdlərin qarışdırdığı hissələr var, onun üstündə isə ətraflı şəkildə dayanmaq istəyirəm bu videoda. Deməli, leksikologiya nədən ibarətdir? Ümumiyyətlə, deyirlər, leksika dilin lüğət tərkibidir. Həmişə şagirdlər bunu əzbərləyir. Leksika dilin lüğət tərkibidir. Bəs bu nə deməkdir ümumiyyətlə? Əzbərləyirik, amma mahiyyətini başa düşürükmü? Leksika dilin lüğət tərkibidir o deməkdir ki, lüğətdə nə öyrənirik? Lüğətdə nə olur? Söz olur. Leksika dilin lüğət tərkibidir deyəndə, yəni demək istəyir ki, sözdür. Dilin lüğət tərkibidir, sözlərdən ibarətdir. Ona görə də bu bölmədə biz sözləri ətraflı şəkildə təhlil edirik. Deməli, başlayaq. Birinci, istəyirəm sizə danışaq sözün həqiqi mənasından və məcaiz mənasından. Bu isə asandır, bunu tez keçəcəm. Deməli, həqiqi məna çoxunuz bilirsiniz, real mənasıdır, həqiqi olan mənasıdır. Məsələn, tutalım, deyirəm ki, topu tutmaq. Topu həqiqətən tuta bilərəm. Burada həqiqi mənadadır. Və yaxud da şirin alma. Alma həqiqətən dadına baxa bilərəm və şirin ola bilər. Deməli, bu da həqiqi mənadadır. Yaza da bilərik. Məsələn, şirin alma topu tutmaq və s. İndi gəlin məcaz mənada işlədik. Məsələn, desəm ki, şirin söhbət. Şirin söhbət. Söhbətin dadına baxa bilərik, əlbəttə ki, xeyir, bu artıq məcazi mənadadır. Məsələn, topu tutmaq həqiqi idi, amma desəm ki, sözü tutmaq və yaxud da söhbəti tutmaq tuta bilərik, əlbəttə ki, yox. Deməli, bu artıq onun məcazi mənasıdır. Deməli, bu həqiqi məna ilkin mənadır. Məcazi məna isə sonradan törəmə mənasıdır və real olmayan mənasıdır. Bu isə artıq qısaca aydındır deyə düşünürəm bilməyənlər üçün, amma əksəriyyətinizin bildiyinə əminəm. İndi isə, deməli, keçək sözün leksik və qramatik mənasına. Deməli, sözün leksik mənası nədir? Sözün leksik mənası. Və sözün qramatik mənası. Şagirdlər, deməli, sözün leksik mənası dedikdə onun izahı nəzərdə tutulur. Yəni, onun izahını veririk, leksik mənasını izah edirik, belə deyək. Məsələn, asan bir söz götürək, deyək ki, kitab sözü. Kitab sözünün leksik mənasını versək, necə verərik? Yəni, onu izah eləyərik. Də kitab sözünü bilməyən insanlar üçün onun izahını verə bilərik ki, kitab oxumaq üçün vəsait, bilik mənbəyi. İstədiyiniz şəkildə izah eləyə bilərsiniz. Oxumaq üçün vəsait, bilik mənbəyi və s. Yəni, mən bu kitabın nə olduğunu izah elədim.
Bu onun leksik mənasıdır. Amma hansı nitq səsi olduğunu bildirirəmsə, bu onun qrammatik mənasıdır. Yəni qrammatik mənasını o soruşanda bilin ki, nitq səsini soruşur əsas məsələ. Məsələn, kitab sözünün yazaq qrammatik mənasını. Sual veririk. Nə? Kitab. Deməli, isimdir. Bir sözlə ümumiləşdirsək, deməli, kitab sözünün leksik mənasını soruşdursa, onun izahını verirəm. Oxumaq üçün vəsait, bilik mənbəyi və s. Qrammatik mənasını deyirsə, hansı nitq səsi olduğunu sual verib, hansı nitq səsi olduğunu deyirəm. Nə? Kitab isimdir. Deməli, kitab sözünün qrammatik mənası isim oldu. Bu, başqa bir söz də ola bilərdi. Məsələn, feil də ola bilərdi, ədat da ola bilərdi və s. Sözün qrammatik mənası deyəndə, əsasən onun hansı nitq səsi olması nəzərdə tutulur. Bunu mütləq ağzınızda saxlayın, çünki bununla bağlı testdə o qədər suallar var ki, məsələn, aşağıdakı sözlərdən biri ümumi qrammatik mənasından kənara çıxır. Məsələn, 4 dənə isim verirsə, arasında bir dənə sifət verə bilir. Buna aid gəlin testə də baxaq hətta. Baxın, biri qrammatik mənasına görə digərlərinə fərqlidir deyəndə qrammatik mənada nəyə baxırıq? Eşitdim sanki nitq səsini dediyinizi. Deməli, nitq səsinə baxırıq. Baxırıq ki, şəhərli kim isimdir, kəndli kim isimdir, Hüseynli soyaddır, soyad bildirdiyi üçün isimdir, məktəbli kim isimdir, amma dadlı necə? Bu artıq sifətdir. Deməli, qrammatik mənasına görə fərqlənən sözümüz dadlı sözü oldu. Niyə? Çünki nitq səsinə baxırıq və nitq səsi cəhətdən bu fərqlidir. Digərləri isimdir, bu isə sifətdir. Bu hissəsi də düşünürəm ki, artıq sizə aydındır və qeydlərinizi apardınız. Deməli, leksikologiyadan əvvəldən nədən danışdıq? Sözün həqiqi və məcazi mənasından danışdıq, leksik və qrammatik mənasından danışdıq. İndi isə istəyirəm keçək sinonim, antonim, çox mənasız amonimlərə. Sinonim, antonim üstündən tez keçim, çünki əksəriyyətiniz bilirsiniz. Sinonim yaxın mənalı sözlərdir, antonim əks mənalı sözlərdir. Sadəcə burada bütün abituriyentlərin, bütün şagirdlərin çaşdığı bir məqama toxunmaq istəyirəm. Nə qədər özgüvənli şəkildə desələr ki, sinonim, antonim çox asandır, mən həmişə bunu düz yazıram. Amma bu tipdə sualda 90% şagirdlər çaşır. Qızıl qaydanı verirəm sizə, bunu mütləq qeyd edin. Sinonim və antonimi seçərkən mütləq diqqət yetirməli olduğumuz məqam nədir? Tərəflər eyni nitq səsi olmalıdır. Baxın, bunu həmişə suallara salırlar, çox salır həqiqətən də qəbul imtihanlarına da, sınaqlara da və s. Deməli, bir daha deyirəm, sinonim və antonimlər seçərkən baxmalıyıq, tərəflər eyni nitq səsi olmalıdır. Məsələn, sizi çaşdırmaq üçün deyir ki, şirin, şəkər. Bu sözlər sinonimdirmi? Biraz yaxınlıq ola bilər məna cəhətdən və uşaqlar da deyir ki, hə, sinonimdir. Məsələn, şirin uşaq, şəkər uşaq demək olar. Xeyr, sinonim deyil, çünki şirin necə sifətdir, amma şəkər nə isimdir. Ona görə də bunlar sinonim ola bilməz. Antonimdə də həmçinin. Məsələn, deyir ki, qəm, birinə də deyir ki, kədərli. Xeyr, sinonim ola bilməz, çünki qəm nə isimdir, amma kədərli necə? Bu artıq sifətdir. Deməli, bir isim, bir sifətdir, eyni nitq səsi deyilsə, antonim də ola bilməz. Qısaca yaza bilərik bu arada bilməyənləriniz üçün. Sinonim, deməli, yaxın mənalı sözlər olur. Yaxın mənalı sözlər. Antonim, əks mənalı sözlər. Amonim nədir? Amonim deyilişi və yazılışı eyni. Deyilişi və yazılışı. Amonimlə bağlı, amonim və çox mənalı sözlərlə bağlı qızıl qaydalar deyəcəm. Hazır olun indidən. Deyilişi və yazılışı eyni. Mənaları fərqli olan sözlərdir. Məsələn,
Ya da məsələnin çox mənalı sözünün bir yerdə qarışıq şəkildə, yəni hamını qarışdırdığı bir mövzudur deyə bunu bu ikisini müqayisəli şəkildə öyrənərik birazdan. Hələlik bunları qeyd edə bilərsiniz. Deməli sinonim yaxın mənalı sözlər oldu, antonim əks mənalı sözlər oldu, amonim deyiş və yazılışı eyni mənaları fərqli olan sözlər oldu. Çox mənalı sözlər isə bir yox, bir neçə mənası olan sözlərə deyilir. Amma bununla bağlı yenə deyirəm, deyəcəm birazdan ki, bu mənalar arasında, yəni bu sözlər arasında məna cəhətdən bağlılıq olur. Bundan danışacaq. Deməli, indi gəlirik amonim və çox mənalı sözlərə. Deyə bilərsiniz ki, hətta eşidirəm sanki, müəllimə amonimində bir neçə mənası olur, deyilişi yazılışı eyni olur, amma bir neçə mənası olur. Çox mənalı sözündə deyilişi və yazılışı eyni olur, amma bir neçə mənası olur. Bəs yaxşı, biz bu ikisini necə fərqləndirək? İndi müəllimimiz sizə fərqləndirsin. Deməli, amonimlərdə əsas məsələ mütləq həqiqi mənada olur. Baxın, mütləq həqiqi mənada olmalıdır. Mənada olur. Amma çox mənalı sözlərdə isə biri əsas məna olur, digərlər ondan törəmə olur, məcazi mənada olur, məcazilik olur. Daha sonra amonimlər həm eyni, həm də müxtəlif nitq hissəsinə aid ola bilər. Müxtəlif nitq hissəsinə aid olur. Məsələn, nümunə də yazaq, tutalım, yaz. Baxın, yaz sözü amonimdir və iki mənası var. Yaz biri var, fəsil yaz. Yaza bilərik, fəsil. Biri də var ki, testi yaz, nəyit yaz. Bir də feil kimi. Fikir verirsiniz, fərqli-fərqli mənaları var. Deyilişi, yazılışı eynidir, amma fərqli-fərqli mənaları var. Biri fəsildir, biri də feil kimi işlənib. Və görürsünüz, fərqli nitq hissəsidir. Deməli, amonim fərqli nitq hissəsinə də aid ola bilər. Biri yaz fəsili isimdir, biri də nə isə yaz feildir. Eyni də ola bilər. Məsələn, tutalım, əqrəb söz olsun. Əqrəb sözü, indi bura yazmayayım, mənasını deyim. Əqrəb sözü, biri var saatın əqrəbi, isimdir bu da nə əqrəb. Biri də var ki, zəhərli həşərat növü də bilirsiniz, sancır hansı ki. Əqrəb bir də odur. Deməli, o da isimdir, nə əqrəb, bu da isimdir. Görürsünüz, eyni nitq hissəsi də oldu. Yəni, eyni nitq hissəsi də ola bilər amonimlər, müxtəlif nitq hissəsi də ola bilər. Bunu bildik. Amma çox mənalı sözlər mütləq eyni nitq hissəsinə aid olmalıdır. Hissəsinə aid olur. Aha. Deməli, və gəlirik ən önəmli fərqlərdən daha birinə. Deməli, amonimlərdə məna bağlılıq olmur. Yəni, tamamilə fərqli mənalar bildirir. Fərqli mənalar bildirir. Yada salaq, yaz sözünü yazmışdıq. Yaz biri var, fəsil yaz, biri də var, nə isə yaz. Bu yazmaqla fəsil yazın bir əlaqəsi var? Yoxdur, əlbəttə ki. Və yaxud da əqrəb, zəhərli həşəratla saatın əqrəbinin bir əlaqəsi var, mən əlaqəsi? Yox, tamamilə başqa sözlərdir, başqa mənalardır, başqa ifadələrdir. Demək ki, amonimlərdə məna bağlılığı olmur, tamamilə başqa sözlər olur. Amma çox mənalı sözlərdə belə deyil. Burada diqqətli oluruq. Çox mənalı sözlərdə məna bağlılığı olur. Məna bağlılığı olur. İndi gəlin baxaq nümunəyə. Məsələn, tutalım ayaq. Ayaq sözü çox mənalıdır. Niyə? Ayaq sözü biz bilirik ki, bədənin ən aşağı səsi ayaqdır. Baxın, mənasını bilirik də ayaq sözünü. Dedik ki, bədənin aşağı səsidir. İndi deyirəm ki, stolun ayağı. Stolun da aşağı səsidir. Görürsünüz, məna bağlılığı var. Onun da aşağı səsini bildirir. Və yaxud da deyirəm küçənin ayağı. Küçənin ayağı deyəndə küçənin də aşağı hissəsini nəzərdə tuturam. Və yaxud da kəndin ayağı, şəhərin ayağı, qapının ayağı və s. Yəni, görürsünüz, hamısında aşağı hissəsini bildirdi. Deməli, məna bağlılığı var.
az da olsa bir bağlılıq var. Ona görə də, bax, bu çox mənalı olduğunun göstəricisidir. Deməli, ayaq insanın ayağı, insanın ayağı, kəndin ayağı, stolun ayağı və s. Bir daha ümumiləşdirsək, deməli, amonimlərdə ancaq həqiqi mənada olmalıdır. Çox mənalı sözlərdə isə mütləq məcazilik olur. Baxın, məcazilik var burada. Kəndin ayağı deyirəm, düzdür? Kəndin ayağı, başı, gözü yoxdur ki, düzdürmü? Ona görə də deyirik ki, deməli, burada məcazilik olur. Və yaxud da, tutalım, baş sözünü götürək. Baş insan bədəninin yuxarı hissəsidir. Desəm ki, məsələn, yenə stolun başı, şkafın başı. Şkafın başı deyəndə, şkafın da yuxarı hissəsidir. Məna bağlılığı var. Həm də ki, məcazilik var. Şkafın başı, gözü, ayağı, qulağı yoxdur. Ona görə də həm məna bağlılığı var, həm də məcazilik var. Bax, bu açar məqamlardır. Burada diqqətli oluruq. Və belə, indi istəyirəm sizə bir şey də deyim. Bəzi sözlər var ki, həm amonim ola bilir, həm də çox mənalı ola bilir. Ondan da biraz danışaq sizə. Məsələn, qol sözü. Qol sözünün amonimliyini yazaq. Amonimlikdə nə olmalı idi? Fərqli-fərqli mənalar olmalı idi. Biri var ki, qol insan qolu. İnsan qolu. Biri var ki, futbolda atılan qol. Futboldakı qol. Biri də var ki, imza. Qol çəkmək, imza çəkmək. Biri də var ki, imzanın sinonimi. Görürsünüz, bu amonimlikdir. Niyə? Çünki insanın qolunla, futboldakı qol vurmağın heç bir əlaqəsi yoxdur və yaxud da imza ilə heç bir əlaqəsi yoxdur. Bu üç söz tamamilə fərqli-fərqli mənalar, çox maraqlıdır əslində. Yəni, bu üç söz tamamilə fərqli-fərqli mənalar ifadə edir. Eyni sözdür, deyiliş, yazılış eynidir, amma tamamilə fərqli mənalar ifadə edir. Deməli, bu amonimdir və fikir verirsinizsə, hamısı həqiqi mənadadır. Həm həqiqi mənada olmalıdır, həm də məna bağlı olmamalıdır. İndi qol sözünü, məsələn, yazaq çox mənalılığını. Çox mənalılığı. Məsələn, çox mənalılığı necə olur? Tutalım, deyirəm ki, belə yazmayaq, gəlin. Məsələn, qol sözünü çox mənalı desəm, insanın qolu. Baxın, bu əsas mənasıdır, burdan başlayır. Elə bir biri həqiqi olur. Onun törəmələri məcazi olur. İnsanın qolu, sonra məna bağlılığı olan bir şeylər, məcazi bir şeylər deyək. Çayın qolu. Görürsünüz, insanın qolu nədir? Bədəndən ayrılan, kənara ayrılan bir hissə. Çayın qolu nədir? Axan çaydan ayrılan bir hissə. Görürsünüz, məna bağlılıq var və həm də məcazidir. Çayın ayağı, qolu, başı yoxdur əlbəttə ki. Deməli, insanın qolu, çayın qolu, ağacın qolu, ağacın qolu və s. Bunlar artıq həm məcazi mənadadır, həm də eyni nitq hissəsidir. Yəni, bir daha ümumiləşdiririk, amonimlər həqiqi mənada olmalıdır bütün mənaları. Daha sonra amonimlər həm eyni nitq hissəsi, həm fərqli nitq hissəsi ola bilər. Daha sonra amonimlərdə məna bağlılığı yoxdur o mənalar arasında. Amma çox mənalı sözə baxaq indi. Çox mənalı sözlərdə isə məcazilik olmalıdır. Çox mənalı sözlər mütləq eyni nitq hissəsinə aid olmalıdır və məna bağlılığı mütləq olmalıdır. Bunu da sizin üçün bir daha ümumiləşdirdim. Məncə, sizin bu bölməyə aid, əminəm ki, bir çoxlarınız rəylərdə yazacaqsınız ki, biz həqiqətən də bunu qarışdırırdıq. Çünki çox şagirdlər bunu qarışdırır. Yəni, dediyim kimi, və amonimlərlə bağlı başqa bir qızıl qayda da deyim sizə, hansı ki testlərin yaraşığıdır. Məsələn, dondurma. Çox yerdə görəcəksiniz. Dondurma sözündə, deməli, şagirdlər deyir ki, biri var feil kimi, nə isə dondurma eləmə. Biri də var ki, dondurma, yəni də marojna hamı, marojna deyir, rus dilində də əlbəttə ki, bizim dildə dondurmadır. Biri də var ki, isim kimi o dondurma. Şagirdlər soruşur ki, bəs bu niyə amonim deyil? Axı, fərqli-fərqli mənalar, biri feil kimi işlənib, biri isim kimi işlənib. Bu da amonim deyil. Niyə? Çünki biz amonim tərifini deyəndə bayaq nə dedik? Dedik ki, yazılışı, deyilişi eyni olmalıdır. Bunun deyilişi eyni olmayacaq. Çünki vurğu fərqi var. Baxın, dondurma, isim kimi dondurma, vurğu axıra düşür. Biri də var, deyirəm ki, məsələn, yeməyi dondurma. Burada artıq
Vurğu ikinci hecayə düşür. Deməli, feil kimi isə dondurma sözündə ikinciyə düşür. Dondurma, eləmə. Deməli, vurğu fərqi var deyə artıq bunun tələffüzü eyni olmamış olur. Və ona görə də bu amonim sayılmır. Çünki biz amonimlərdə demişdik ki, deyilişi və yazılışı mütləq-mütləq eyni olmalıdır. Mənalar fərqli olmalıdır. Yəni, yadınıza saxlayın ki, bu tip sözlər amonim deyil. Alma, alma, vurma, vurma, bölmə, bölmə. Vurğuya görə fərqlənən sözlər amonim deyil. Amoqrafdır, bu sizə düşmür, belə deyək. Sadəcə olaraq bu hissəsi düşür ki, bu sözlər amonim deyil. Bunu ağlınızda saxlayın. Bu belə. Deməli, sinonimlərdən, antonimlərdən, amonimlərdən, çox mənalı sözlərdən danışdıq və ən yaralı yeri olan şagirdlərin çox mənalı sözlərin amonimin fərqləndirilməsində sizinlə bircə elədik. Və daha sonra isə son bir bölməyə toxunmaq istəyirəm. Deməli, əslində Azərbaycan dilində olan sözlər iki yer ayrılır. Bir, ümumi işlək sözlər. Ümumi işlək sözlər. Bir də ümumi işlək olmayan sözlər. Ümumi işlək olmayan sözlər. Deməli, ümum işlək sözlər ad üstündə ümum işlətdir. Yəni, hamının işlətdiyi, hamının başa düşdüyü, dərk etdiyi sözlərdir, bildiyi sözlərdir. Məsələn, gündəlik həyatda da daha çox istifadə edirik. Məktəb, sinif, otaq, insan, pişik ola bilər, heyvan və s. ola bilər. Bunların hamısının mənasını hamı bilir. 7-dən 70-ə hər kəs bu sözlərin mənasını bilir. Deməli, bu tip sözlər ümum işlək sözlərdir. Ümumişlik olmayan sözlər isə müəyyən qrup insanların bildiyi sözlərdir. Hamının başa düşmədiyi, amma müəyyən qrup insanların başa düşdüyü sözlərdir. Bunlarda 4 yer ayrılır. 1. Dialektlər. Daha sonra köhnəlmiş sözlər. Neologizmlər, yəni yeni sözlər. Və terminlər. Şuralar, dialektlər müəyyən bir bölgədə işlənən sözlərdir. Məsələn, tutalım, Tovuz rayonunda və yaxud da Gəncə şəhərində və yaxud da Qubada o bölgədə yaşayan insanların özlərinə məxsus olan sözləridir. Hansı ki, ədəbi dildə bunlar yoxdur. Sadəcə olaraq, məsələn, biz ədəbi dildə küçə işlədirik, amma bəzi regionlarda doqqaz deyirlər. Məsələn, doqqaz açıq, küçə qapısı həyət mənasında da işlənilir. Və yaxud da biz dəstmal deyirik, amma Ələrdan, Məhrəba deyən bölgələrimiz də var. Yəni, bu tip sözlər dialekt sözlərdir, hansı ki, müəyyən bölgədə işlənən ədəbi dildə olmayan sözlərdir. Daha sonra köhnəlmiş sözlər. Köhnəlmiş sözlər adı üstündə, köhnəlib getmiş sözlərdir. Bu da əslində kitablarda var, tarixizm və arxaizm olaraq əslində iki yer ayrılır. Köhnəlmiş sözlər cərcəsini orada vacib bilirsiniz nə lazımdır sizə. Köhnəlmiş sözləri mənalarla birlikdə qayda kitablarından mütləq şəkildə öyrənmək. Bu, biraz əzbərçi xarakter daşıyır, yəni həmin sözləri əzbərləməlisiniz. Dialektlərində içində o sözlər var. Yəni, dialekt sözlərinin içində də olanları, kitabda verilənləri əzbərləməlisiniz. Köhnəlmiş sözlərində içində olanları mənalarla bir yerdə mütləq şəkildə əzbərləməlisiniz. Köhnəlmiş sözlər dilimizin lüğət tərkibindən çıxmış sözlərdir. Məsələn, deyək ki, 2-3 əsr bundan əvvəl və yaxud da keçən əsrdə ola bilər. Tutalım, çarıq olsun. Çarıq hal-hazırda yoxdur. Yəni, o ayaqqabı geyim növ olub da, ayaqqabı növ olub və ona çarıq deyiblər. Məsələn, indiki dövrümüzdə çarıq yoxdur. Ona görə biz o sözü işlətmirik. Ona görə də o artıq dilimizin lüğət tərkibindən çıxmış sözdür, köhnəlmiş sözdür. Daha sonra neologizmlər. Neologizm isə dilimizin, belə deyək, dilimizə keçən yeni sözlərdir. Məsələn, deyək ki, Amerikada yeni bir şey kəşf olunur, tibbdə yeni bir şey kəşf olunur, yeni bir söz yayılır. Məsələn, sizə bir şey deyim, pandemiya vaxtı COVID-19 ifadəsi. Məsələn, biz pandemiyadan əvvəl 90% insanlar bunu bilmirdik. Bəlkə indi həkimlər, tibb sahəsində işləyənlər bilirdi. Məsələn, COVID-19 sözünün mənası hamıya təzə-təzə çox yad gəlirdi. Hətta bəziləri Cavid-19, bəziləri elə bilirdi ki, Cavid adlı insanlara yayılır və s. Yəqin ki, o cümləli hadisələrdə işləmişsiniz. Deməli, yəni insanlar bunu bilmirdi, fərqli qarşılayırdılar. Çünki neologizm idi bu söz bizim üçün, mənasını bilmirdik, dərk eləmirdik. Amma çox təəssüf ki, artıq 1-2 il içərisində, pandemiya dövründə, bütün dünya bu sözün mənasını bilmiş oldu və avtomatik olaraq ümumiləşmiş, ümumi işlək sözə keçmiş oldu
Deməli belə halda yaşanır. Yəni neologizm yeni sözdür, dilə daxil ola bilər. Davamlı işləndikcə artıq yeni söz yox, ümumiləşmiş söz ola bilər, ümumişləş söz daha doğrusu. Və elə də ola bilər ki, dövr keçdikcə buradan da kənara çıxsın, köhnəlmiş söz olsun. Yəni söz də daim dəyişir. Yeni söz olaraq götürə bilərik, işlədib ümumişlə eləyə bilərik. Bir müddətdən sonra əgər o şey artıq yoxdursa, ləv olubsa bir neçə əsr sonra, artıq o dilimizin lüğət tərkibindən çıxıb köhnəlmiş sözə də çevrilə bilər. Daha sonra terminlər. Terminlər nədir? Terminlər isə hansısa bir elm və ya peşə sahəsinə aid olan sözlərdir. Məsələn, tutalım, Azərbaycan dilinə aid terminlər deyək. Leksika, said, vuru, heca, fonetika, bağlayıcı, qoşma və s. Azərbaycan dilinə aid terminlər, yəni bunu sırf Azərbaycan dilini öyrənənlər, öyrədənlər, yəni bu sahə ilə maraqlananlar bilir, işlədir. Məsələn, yoldan keçən bir babadan soruşsaq ki, morfologiya nədir? Başa düşməyə bilər böyük ehtimal ki. Ona görə də bu sözlər terminlərdir və hamı başa düşmür. O sahə ilə maraqlanan şəxslər, öyrənən, öyrədənlər başa düşür. Və yaxud da riyaziyyata aid olsun, sinus, kosinus, tangens, funksiya. Yəni, bunların hamısı, məsələn, riyaziyyatda işlənən terminlərdir, riyaziyyata aid terminlərdir. Onu riyaziyyatçılar bilir, riyaziyyatı öyrənənlər bilir, o sahə ilə maraqlananlar bilir, yəni bir qrup şəxslər bilir. Və yaxud da tibb elminə aid o qədər sözlər var ki, məsələn, kardiograma, kardiolog, oftalmoloq və s. Bu sözlər də, məsələn, termin kimi işlənə bilər də, onlara aid, oftalmologiyaya aid o qədər sözlər var ki, məsələn, biz bilmirik, deyək ki. Və yaxud da o qədər xəstəlik adları ola bilər və s. Yəni, bu tibbdə işlənən bir çox bölmələrdə, bir çox elmlərdə, fəlsəfədə işlənən bir çox sözlər var ki, onu sırf o sahə ilə maraqlanan şəxslər bilir deyə, o bizim üçün, yəni hamı üçün termindir. Deməli, ümumiləşdirsək, ümumişlək olmayan sözlər neçə qrup ayrıldı? 4 qrupa, dialektlər, köhnəlmiş sözlər, neologizmlər və terminlər. Dialektlər müəyyən bir bölgəyə aid olan sözlər oldu, kənddə, rayonda, regionda işlənən sözlər oldu. Köhnəlmiş sözlər dilimizin lüğət tərkibindən çıxmış sözlər oldu, köhnəlmiş sözlər oldu. Neologizmlər tam tərsinə dilimizin təzə qəbul elədiyi, yəni dilimizə yeni daxil olan sözlərdir. Terminlər isə hansısa bir elm və ya peşə sahəsinə aid olan sözlərdir. Deməli, leksikologiya bölməsinin izahını bütöv şəkildə sizə verdim, xahişlərinizi nəzərə aldım. Çünki rəy bölməsində oxumuşdum və bir çox şagirdlərimiz xahiş eləmişdi ki, leksikologiyanda izahı gəlsin. Bir-bir rəylərinizi oxuyuram və cavablandırmağa çalışıram, bacardığım qədər, vaxt tapdığım qədər. Həmçinin də xahişlərinizi nəzərə almağa çalışıram. Ümid edirəm, videonu sona qədər izləmişsiniz, bəyənmişsiniz. Zəhmət olmasa fikirlərinizi, suallarınızı, rəylərinizi, geri dönüşlərinizi zəhmət olmasa videonun şərh bölməsinə yazarsınız. Mənim üçün də çox maraqlıdır, həm də suallarınızı da əlbəttə ki, cavablandıracağım. Belə, bu bölmənin də sonuna gəldik. Ümid edirəm, növbəti videolarda da sizinlə görüşərik. Amma mütləq rəy yazmağı unutmuruq, çünki mənim üçün maraqlıdır. Və başqa, məsələn, təklifləriniz varsa və yaxud da buna aid hansı testlərə baxmaq istəyirsinizsə, onu da yazın zəhmət olmasa. Gələn dəfə üçün də, əgər görsəm ki, istək var, gələn dəfə üçün də leksikologiyaya aid sizinlə bir təxmini 10-15, hətta bəlkə çox istəyən olsa, 20 suala bir yerdə baxmaq istəyirəm. Hətta belə bir fikrim də var ki, fonetika və leksikologiyanın izahını sizə bir yerdə vermişəm deyə, bu ikisinin bir yerdə qarışdırılmış suallarını, bir 20 sual, 10 dənə fonetikaya aid, 10 dənə leksikologiyaya aid suallara sizinlə bir yerdə baxaq, tətbiq eləyək. Daha da möhkəmləndirək bu iki mövzunu. Əgər bunun olmasını istəyirsinizsə, zəhmət olmasa fikirlərinizi yazın ki, yəni həqiqətən də belə bir video çəkəkmi, yoxsa çəkməyəkmi? İzlədiyiniz üçün təşəkkürlər, özünüzə yaxşı baxın, sağlıqla qalın.